Burada soruşur, deyir, rafizilərə deyəndə ki, nəyə görə İmam Hüseyni çağırırsınız? Axı, bu şirkdir. Cavabında deyirlər ki, bu o vaxt şirk ola bilər ki, sən onu Allah bilib çağırasan. Əgər Allah bilib çağırmırsansa, bu şirk sayılmır. Bu, qardaşım, rafizilərin, indi bilmirəm, burada suallar çoxdur, qardaş, bunun üzərində dayanmaq lazımdır. Rafizilərdir, əşarilərdir, sufilərdir. Bunlara deyəndə ki, Allahdan başqasına dua etmək olmaz, bu şirkdir. Onlar belə deyirlər, düz deyil. Onlar deyirlər ki, qardaşım, siz bizə niyə irad tutursunuz? Nə problem var ki? Mən o çağırdığımı ilah, Allah bilib çağırmıram ki. Nə vaxt Allah bilib çağıraram, onda şərik qoşmuş olaram, onda müşrik olaram. Madəm ki, mən Allah bilmirəm onu, heç bir problem yoxdur. Vallahi, bu şübhə ilə yaxınlaşıblar. Baxın, qardaşım, səcdə ibadətdir yoxsa yox? İbadətdir. Ruku ibadətdir yoxsa yox? İbadətdir. Sual, niyə ibadətdir? Allah buyurub, Allah əmr edib ona görə. Ya yuhəllədinə əmənu irkə'u vəscudu. Ey iman gətirənlər, ruku və səcdə edin. Deməli, Allah istəyir, əmr edib ki, sən ruku səcdə edəsən. Ruku, Allah ruku etsən, ibadət etmiş olursan, düzdür? Səcdə etsən, ibadət etmiş olursan. Qardaş, duanı da Allah əmr edib. Udu'u rabbəkum tədərruan və xufiyyətən. Rəbbinizə dua edin. Hə, Allaha dua etsən, ibadət etmiş olursan. Başqasına ruku etsən, başqasına ibadət etmiş olursan, yoxsa yox? Olursan. Başqasına səcdə etsən, başqasına ibadət etmiş olursan, yoxsa yox? Başqasına dua etsən, başqasına ibadət etmiş olursan, yoxsa yox? Eyni şeydir. Deyir, dua ibadət deyil. Qardaşım, onu da mən də deyirəm ki, namaz da ibadət deyil. Rahat. Səcdə ibadət deyil. Bax, mən rafiziyə deyirəm ki, səcdə ibadət deyil. Deyir, yox, yox, sən nə danışırsan, səcdə niyə ibadət olmasın? Deyirəm, qardaş, niyə ibadətdir ki? Deyir, Allah da Allah Quranda əmr edib. Allah da Allah duanı da əmr edib Quranda. O ibadət olduğu kimi bu da ibadət. Desən, yox, dua deyil, səcdə də deyil, problem yoxdur. Rukuda. Hə, gedib başqasına səcdə eləyəsəm, ha? Deyir, yox, qardaşım, başqasına səcdə olmaz. İbadətdir. Sual, niyə ibadətdir? Allah deyib. Duanı da Allah deyib. Özü də yüzdən çox. Səcdəni bir-iki yerdə deyib. Hə, baş sala bildim, əxi? Yəni, sən rafiziyə deyəndə ki, dua ibadət, deyir, yox, dua ibadət deyil. Sən də rahat denən ki, ruku da ibadət deyil. Problem yoxdur, qardaş. Denən ki, ona sən duanı İmam Hüseynə sərf etdiyin kimi mən səcdəni İmam Hüseynə sərf edə bilərəm, yoxsa yox? Deyəcək, yox, səcdə ibadətdir. Niyə ibadətdir? Cavab desin, cavab. Quranda gəlib, dua da Quranda gəlib. Vallahi, billahi, səcdənin ibadət olmasına hansı cavabı verəcəksə, o cavab artıqlaması ilə duada mövcuddur. Bir də deyirəm. Səcdənin ibadət olmasına hansı cavabla cavab verəcəksə, o cavab duanın ibadət olmasında artıqlaması ilə mövcuddur. Ona görə, eytiqad şərtini qoşmaq ibadətə, bu batildir. Quran bunu ibtal edir. Quran, Allahın kitabı, rafizilərin dediyi ibadətin tərifində olan qeydi ibtal edir, batil edir. Nə dedim? Quran, rafizilər ki, ibadətə tərif verib, əməl eytiqadla yanaşı. Əməl eytiqadla yanaşı. Əməl eytiqadla yanaşı ibadətdir. Biz deyirik ki, Quran bu iddianı batil edir, qardaşım. Batil edib və ispat edir ki, mücərrəd əməl ibadətdir. Necə? Allah subhanahu və teala buyurur. Diqqətən qulaq. Müşriklər Zumar surəsindədir əvvəlində. Allah təala onların ibadətini xəbər verir. Deyir ki, onlar deyirdilər ki, kim? Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında olan Məkkə müşrikləri belə deyirdilər. Allah xəbər verib. Mə nə'buduhum.
Mə nə'buduhum illə liyuqarribuna ilallahi zulfə. Eşitmişsiniz bu ayəni. Biz onlara yalnız Allaha yaxınlaşmaq üçün ibadət edirik. Yadda saxladınız bu ayəni? Bir də deyirəm. Biz onlara, onlar deyirdilər, yalnız bizi Allaha yaxınlaşdırsınlar deyə ibadət edirik. İbadət edirik. Diqqətlə qulaq asın. Qardaşım, Allah ibadət dedi, düzdür? İbadət edirik, deyir. Burada çox xahiş edirəm, burasını diqqətlə qulaq asın. Çünki bu, ibtal edir onların şübhəsini. Harasındadır, diqqətlə qulaq asın. Məkkə müşrikləri Allaha yaxınlaşmaq istəyirdilər. Məqsədləri, qəstləri Allah idi. Təsiri onda görürdülər. Onu Rəbb bilirdilər. Allaha yaxınlaşmaq üçün onları, o ibadət etdikləri var, vasitə qoşmuşdular və deyirdilər ki, ibadət edirik yalnız Allaha. Deməli, eytiqad Allahdır. Allah onların əməlini nə adlandırdı? İbadət. Mən əbudu. Fikir verin. Allah onların əməllərini ibadət adlandırdı. Sən desən ki, ibadət eytiqadla olur. Eytiqad Allaha yaxınlaşmaq idi. Allaha yaxınlaşmaq olduğu halda qəsd Allahdır, qayə Allahdır, məqsəd Allahdır. Bununla yanaşı əməli ibadət adlandırdı. Amma onlar nə deyirdilər? Əməl ibadət o vaxt ibadət olur ki, təsir edəsən ki, onlar vallahi etdiklərinə təsir etmirdilər. Etdiklərinə vasitə bilirdilər. Və salam. Təsir Allaha yaxınlaşırdılar. Baş sala bildim, əxi? Çox önəmlidir. Bir də deyirəm, ola bilsin başqa ifadələrlə daha yaxın olsun. Biz ibadət edirik onlara, deməli ibadət. Əməllərini ibadət adlandırdı. Eytiqad şərti olmadan, Quran eytiqad şərti olmadan onların əməllərinə ibadət dedi Allah. Hardan bilirik eytiqad şərti olmadan? O ona əməl edəndə eytiqad eləmirdi. Eytiqadı Allaha yaxınlaşmaq idi. Allah olduğu halda niyyətləri, Allah Taala onların əməlini ibadət adlandırdı. Deməli, əməl, eytiqad şərti əməlin mahiyyətinə daxil deyil, qardaşım. Daxil deyil. Mücərrəd əməl ibadətdir, qardaş. Eytiqad oldu, olmadı və salam. Kim? Allah deyir bunu Quranda. Çox önəmlidir. Allah Quranda rafizilərin bu şübhəsini iptal edir. Eytiqadla deyirdilər, Məkkə müşrikləri eytiqadla deyildi. Sadəcə əməlinə ibadət, biz ibadət edirik, deyir. Allaha yaxınlaşmaq, Allaha yaxınlaşır. Əməli ibadət adlandırdı. Bəs deyirdin ki, əməli ibadət o vaxt adlanır ki, eytiqad qoş. Eytiqadlar yox idi. Məqsədlər Allah idi. Eytiqad eləməmişdilər. Necə eytiqad eləməmişdilər? Niyə? Qardaşım, Məkkə müşrikləri ibadət etdikləri ilahlar ki var idi, onda təsir görmürdülər. Onu Rəbb, Xaliq bilmirdilər. O, ona yalnız əməllər ibadət edirdilər ki, bizi Allaha yaxınlaşdır, şəfaətçi olsun bizə, vasitə. Allah Taala Quranda bu barədə deyir. وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْاَرْضِ لَيَقُولُنَّ اللّٰهِ Onlardan soruşsan ki, yerləri və göyləri kim xəlq edib, deyəcəklər Allah. Qardaşım, etiqadları yerindədir. Bəs niyə müşrikdir? Vasitə qoşduğu üçün. Eytiqad şərtinə görə rafizilər vallahi, rafizilər deyirlər ki, Məkkə müşrikləri ona görə müşrik, Allah onları adlandırıb ki, ibadət etdiklərində təsir görürdülər. Biz deyirik ki, Quran bunu iptal edir. Təsir görmürdülər, müşrik idilər. Qul, mən yərzuqukum minəs-səmai vəl-ard. Onlara de, yerdən və göydən sizə ruzi verən kimdir? Gözlərə və qulaqlara sahib olan kimdir? Və mən yuxricul heyyə minəl meyyit və yuxricul meyyitə minəl hey. Ölüdən diri çıxardan, diridən ölü, yəni öldürən və dirildən kimdir? Və mən yudəbbirul amr, işləri kim idarə edir? Deyəcəklər Allah. Bəs nədir, problem nədir, qardaşım? Problem nədir? Müşrik daxı yenə.
yaxın vasitə qoşduqları üçün. Yəni əməli onlara sərf etdiyi üçün. Etiqad yerindədir, problem yoxdur yəni. Ona görə rububiyyə etiqadı bəs eləmir qardaşım. Məkkə müşriklərində də var idi, yerində idi. Amma onlara ibadət edirdilər. Hə, ibadət yəni əməl edirdilər. Əməllərini sərf etmişdilər ona. Nəzir, qurban, dua, yalvarırdılar, ağlayırdılar. Şirk. Başa sala bildim? Ona görə biz deyirik ki, qardaşım, yəni biz deyəndə belə Allahu Akbar. Allahu Akbar. Bəzən deyəndə ki, Allahdan başqasını çağırma, yazıqsan. Tək Allahı çağır. Sənə belə qəribə baxır, əyri baxır. Elə bir düşməninə baxır. Qardaş, sən üçün deyirəm mən. Sən yazıqsan, qardaş. Bu, odla oynamaqdır. Bu, yüngül məsələ deyil yəni. Sən cəhənnəm odunla oynayırsan. Elə bilirlər ki, nəsə düşmənçiliyimiz var. Bizi Allah hidayət edib, bəsirət verib, əlhamdülillə gözümüzü açıb, sizin də açılmağınızı istəyirik yəni. Cavab aydın oldu. Əlhamdülillə.